Позор. Ужас. Страшно. А вот реклама. Туберкулез диспансер. Верен диспансер. Я сам обидел. Kanalımıza vətəndaşlardan biri video çəkib göndərərək bildirir ki, Yasamal rayonunda yerləşən bir saylı vərəm dispanserində antisanitar və xəstəlik yuvasını xatırladan baxımsız ayaqolusunun olduğunu deyir. Həqiqətən də videoda gördüklərimiz bizi çox dəhşətə gətirdi. Görəsən xəstəliyindən müalicə almağa gələn şəxslər burada necə müalicə alıb evinə sağlam qayıda bilər ki? Daha ətraflı video sujetdə. Alıb tuvalet. Tuberkulöz dispanser. 62 год, 62 год, да? Прыжок прошедший. РМ диспансер. Я сломал. Антисанитария. Ремонт нет. И авторемонт. Кимин. 2021 год. Позор. Ужас. Страшно. А вот реклама. Вот. Супер. Туберкулез диспансер. Говорим диспансер. Я сама беру. Клиника. Все.